Azərbaycanın hidrometeoroloji müşahidə şəbəkəsi avtomatlaşdırılır. Son 2 ildə çaylarda olan dinamikanı izləmək, sonraki dövr üçün çayların hidroloji vəziyyətinə dair proqnozların keyfiyyətini artırmaq məqsədilə ölkənin 25 məntəqəsində müasir avtomat hidrometeoroloji stansiya quraşdırılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında da 11 hidroloji stansiyanın quraşdırılması istiqamətində işlər görülür. İyuna qədər həmin stansiyaların İnstallasiyası gözlənilir. Bütün bunlar proqnozların dəqiqliyinə xidmət edəcək.